Bugün Vətən müharibəsinin tək qadın şəhidi Arəstə Baxışovanın doğum günüdür. Arəstə Kərimqızı Baxışova 4 may 1989-cu ildə Xaçma şəhərində doğulub. Atası baş leytenant Kərim Baxışov Fövqəladə Hallar Nazirliyində Mühafizə İdarəsinin rəisi vəzifəsində çalışıb və Arəstənin 4 yaşı olarkən vəfat edib. Baxışova Vətən müharibəsi zamanı Füzulinin, Zəngilanın və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə yaralı hərbçilərə döyüş meydanında tibbi yardım göstərib. O 23 oktyabr tarixində Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə şəhid olub. Biləcəri Qəsəbəsinin Şəhidlər Xiyabanında dəfn olunub. Prezident İlham Əliyevin sərəncamına əsasən ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Vətən müharibəsinin tək qadın şəhidi olan Arəstənin 12 yaşında Mərdan adında oğlu və 11 yaşında Zəhra adında qızı yadigar qalıb. Allah rəhmət eləsin. Diqqət, bu qazilərin TV-sidir. Kanalımıza abunə olub və bəyənməyi unutmayın.